Bilseydiniz her gün edeceğiniz yaşlanmanın karşısını alan üz masajı. 1. Yağ veya nemlendirici. Üz masajının ziyan vurmamalı olduğunu unutmayın. Başlangıçta ağrılı olabilir. Eğer elədirsə, sert basmayın. En sevdiğiniz yağı veya nemlendiricini üzünüze, boynunuza çekin. Beləliklə masaj ederken dəriniz qıcıqlanmayacak. Bir neçə damla yağı barmağınıza koyun ve beden istiliyini olana kimi bir neçə saniyə ovalayın. 2. Dincəlin. Gözlərinizi yumun veya üzünüzü əllərinizlə örtün. Bir neçə saniyə gözləyin ve sonra əllərinizi boynunuza aparın. Bu, dərini hazırlamaq üçün mərhələdir. Dincəlin. 3. Dərinizi hazırlayın. Biraz basaraq əllərinizi üzünüzdən ortasına xarica doğru sürüşdürün. Bu, dərini isidəcək ve masaj üçün hazır olacaqsınız. 4. Kiçik dairələr. Üzünüzün mərkəzindən başlayaraq xaricə və yuxarı doğru gedən kiçik dairəvi hərəkətlərlə yağı dərinizə çəkməyə başlayın. 5. Çənə xətti. İşarət barmağınızı və orta barmaqlarınız hər iki əlinizi istifadə edərək çənənizdən qulaqlarınıza qədər sürüşdürün. Xəfif basın, ancaq çox yox, 6 dəfə təkrar edin. 6. Yanaqları qaldırmaq. İşarət barmağınızı və orta barmaqlarınızı istifadə edərək almacıq sümüklərini V formasını alarkən barmaqlarınız yuxarı doğru hərəkət etsin. Bu yanaqlarınızı qaldırmaq və sallamasının qarşısını almağa kömək edəcək. 6 dəfə təkrar edin. 7. Almacıq sümükləri. Əllərin içi ilə almacıq sümüklərinə basın və başınızı əllərinizə buraxın. 10 saniyə basılı tutun. Əllərin içini almacıq sümüklərinin üstünə yerləşdirin və almacıq sümüklərinizi altından əllərinizi sarıyın. 6 dəfə təkrar edin. 8. Gözlərinizin ətrafı. Göz ətrafına masaj etmək şişkinliyin keçməsinə kömək edəcək. İşarət və orta barmaqlarınızla gözlərinizin altına xəfif toxunuşla başlayın. İşarət barmaqlarınızı gözlərinizin künclərinə yerləşdirin və orta barmaqlarınızla gözləriniz altından doğru ovalamağa başlayın. 9. Alın. Barmaqlarınızı qaşlarınızın üstünə yerləşdirin və saç cızığına qədər xaricə və yuxarı doğru basın. 6 dəfə təkrar edin. Bu, altındakı incə qırışlar üçündür. 10. Boyun. Əllərinizi boynunuzun ortasına yerləşdirin və mərkəzdən çiyinlərə doğru basın. Hər iki tərəfə də 3 dəfə təkrar edin. Bunlar sizin cavan qalmağınızda və üz qırışlarınızın itməsində kömək olan masaj növüdür. İzlədiyiniz üçün təşəkkür edirəm. Özünüzə yaxşı baxın. Sağ olun.